Azərbaycan Yelkən İdman Federasiyası, Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyi ilə birgə aprel döyüşlərində şəhid olan qəhrəmanların övladları üçün Yelkənli İdmanın bir günü əyləncəli, maarifləndirici tədbir təşkil edib. Yelkənli İdman Federasiyasının yay məktəbinin bir günü bu dəfə şəhid övladlarının bu idman növü ilə tanış olması və yelkənli qayıqların idarə edilməsi barədə məlumatların verilməsi ilə yadda qalıb. 16 iştirakçının qatıldığı tədbirdə yelkənli qayıqdan istifadə qaydaları, açıq dənizdə küləklə mübarizə, küləyin istiqamətinin seçilməsi, qayıqların təhlükəsiz idarə edilməsinin sirləri aşılanıb.